işini bilenler danışacak. İşi bileninden soruşacak. Həkimlər, stomatologlar, diş texnikləri, rəssamlar, ilməkçilər, toxmaçılar, heykəltaraşlar, xarratlar, oymaçılar, bənnalar, aşbazlar, şirniyyatçılar, avtomobil ustaları, təmir ustaları və digər sənət sahibləri. Siz də öz əl işlərinizi reklam etmək istəyirsinizsə, ya sizin məkanda, ya da bizim region televiziyamızda yüksək səviyyədə bizlər sizləri reklam edə bilərik. İstəyənlər aşağıdakı nömrələrlə əlaqə saxlasın.